Ümumdünya Səhiyyə Təşkilatının İsveçrə Konfederasiyasının Cenevre şəhərində yerləşən mənzil qərargahında Ümumdünya Səhiyyə Assambleyasının 77-ci sessiyası davam edir. Sessiya çərçivəsində Səhiyyə Naziri Teymur Musayevin rəhbərliyi etdiyi nümayəndə heyəti bir sıra iki tərəfli görüşlər keçirib. Görüşlərdə ilk olaraq Azərbaycan nümayəndə heyətinə Xalqımızın Müstəqillik Günü və ölkəmizin BMT-nin iqlim dəyişimləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına ev sahibliyi edəcəyi münasibəti ilə təbriklər ünvanlanıb. COP29 kimi mötəbər tədbirin mahiyyəti vurğulanaraq, Azərbaycanın hər zaman mühüm beynəlxalq tədbirləri ən yüksək səviyyədə təşkil etdiyi bildirilib. Ölkəmizin nüfuzlu səhiyyə qurumları, o cümlədən Ümumdünya Səhiyyə Təşkilatı ilə qarşılıqlı əməkdaşlığa böyük önəm verdiyi vurğulanıb. İnsan sağlamlığı üçün mühüm əhəmiyyət kəsb edən təşəbbüslərin gələcəkdə də uğurla reallaşdırılacağına əminliyi ifadə olunub.